Bəzək düzək hər nə qədər insanların maraq dairəsində olsa da, sadə və göstərişsiz həyat sevən insanlar da az deyil. Böyük sərvətə malik Charles Finney də öz sadə həyat tərzi ilə təəccübləndirməyi bacarır. İctimai nəqliyyatdan istifadə edən, hətta bəzən ütülənməmiş köynəklər geyinən 89 yaşlı milyarder sərvətini hara və necə xərcləyir? Onu tüm kapitalını xeyriyyətçilik işlərinə xərcləyən yeganə milyarder adlandırmaq olar. Təxminən 7,5 milyard dollarlıq varidata sahib olan Charles Finney onun 6 milyard dollarını artıq iyanə edib. Hələ Koreya hərbi əməliyyatlarında iştirak etdiyi dövrdə əldə etdiyi əsgər pul təziminatını öz təhsilinə sərf etməsi təhsilə verdiyi önəmdən xəbər verirdi. Sonralar biznes qurmağa qərar verən Charles'ın attığı addımlar uğurlu olur. 1964-cü ildə Yaponiyadakı səyahət məhdudiyyətlərinin aradan qaldırılması qərarı bəlkə də ən çox onun xeyrinə olur. Varlı Yapon turistlərinin çoxalacağını fürsət bilərək öz biznes planını bu istiqamətdə qurur. Asiyalı gəncləri satıcı kimi işə götürən Charles o dövrün nəbzini tutmağı bacarır. Bu və digər ticari zəkasının nəticəsində biznesi yüksəklərə doğru irəliləyir. Qurucusu olduğu Duty Free Shoppers şəbəkəsini genişləndirərək gəliri artan Charles Finney 1988-ci ildə Forbes jurnalının ən zəngin adamları siyahısında 31-ci yeri tutur. Elm, səhiyyə, təhsilə etdiyi yatırımlarla yanaşı qocalar evini maliyyələşdirir. Müxtəlif ölkələrdə vətəndaş hüquqlarının müdafiəsinə 6 milyard dollardan çox sərmayə qoyur. Etdiyi xeyriyyətçiliyi uzun müddət anonim şəkildə həyatı keçirən Charles Finney'in son vaxtlar məşhurlaşmasının səbəbi isə onun həyat tərzi ilə bağlıdır. Bütün varidatına rəğmən sadə həyat yaşaması insanlarda həm təəccüb, həm rəğbət yaradır. Milyarderlər kimi deyil, sadə insanlar kimi yaşamağa üstünlük verilən Charles ictimai nəqliyyatdan istifadə edir. O, həyatının mənasını zənginlərə xas komfortlu həyat tərzində deyil, ehtiyacı olanlara xeyriyyə işləri ilə yardım etməkdə görür.